BBC telekanalı işğaldan azad olunmuş Cəbrayıl rayonunda ermənilərin törətdiyi vandalizm əməlləri ilə tanış olub. Müxbir Jona Fisher yol boyu müşahidə etdiyi evlərin tamamilə dağıdıldığını bildirib. Prezidentin köməkçisi Hikmət Hacıyev işğal zamanı Qarabağda 8-dən çox şəhərin məhv edildiyini deyib. Bölgə Hiroşimaya çevrilib. Sanki orada nüvə bombası patladılıb, deyə Hacıyev vurğulayıb. Çəkiliş komandasını Cəbrayıllı bir ailədə müşahid edib. Ailə 1993-cü ildə işğal zamanı evini tərk etmək məcburiyyətində qalıb. Rasim müəllim Cəbrayıllı atasının qəbrini ziyarət edib. Müxbirin erməni vandalizmi ilə bağlı Ermənistanın Xarici İşlər Naziri Ara Ayvaziyana baş verənlərə görə üzr istəyərdinizmi sualına cavabı belə olub. Müharibə zamanı hər iki tərəfdən mənfi, xoşa gəlməz hallar baş verib. Əgər nəsə baş veribsə, bu fərdi şəkildə törədilən əməl olub. Dövlət siyasəti olmayıb. Müxbir baş verənlərin sistematikal olduğunu Ayvaziyanın diqqətinə çatdırıb. Qeyd edək ki, Cəbrayıl ötən il 4 oktyabrda işğaldan azad olunub.